Biz size büyük bestekarımız Üzeyir Hacı Beya'dan danışmak istedik. Size onun dostlarından, sadaklaşlarından danışacağı o adamlardan ki Üzeyir Hacı Beyoğlu'la birlikte Şerg'in ilk operasını yaratmışlar. Əsrimizin əvvəlləriydi. Həmin dövr haqqında Şuşanın dağları və meşələri, Bakının küçələri, qədim binaları, kinoxronika kadrları, saralıb solmuş fotolar, məktublar və sənədlər danışacaq. İştirakçıların özləri də söhbət açacaqlar.